İlk dəfə Laçında olmağıma baxmayaraq, söhbətlərdən, yazılardan buranı qiyabi də olsa tanıyırdım. Laçın haqqında eşitdiklərimdən biri də o idi ki, buraların dağlarından duman çayın əski olmur, amma gördüyüm mənzərə fərqli idi. Payız fəsli olmasına baxmayaraq, günəş öz parlaq şurasını hələ də bu yerlərdən əsir gəlmirdi. Sanki təbiət də Laçının işğaldan azad olunması gününə, dekabrın birini qeyd edir. Azərbaycan əskərlərinə öz isti nəfəsini verirdi. Mən sənə qurban Laçın. Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin yürütdüyü uğurlu siyasət nəticəsində Laçın rayonu 28 ildən sonra erməni işğalından azad edildi. Üç tərəfli bəyanata əsasən Laçın rayonu bir güllə atılmadan erməni silahlı qüvvələrindən təmizləndi və Azərbaycana qaytarıldı. Mediatur çərçivəsində Laçının bir neçə kəndində və döyüş mövqelərində olduq. Yol boyu gördüklərimiz ondan ibarət idi ki, vandallar tarixi abidələri, təbii sərvətləri, evləri darmadağın ediblər. Ürək ağrısıyla viran qoyulmuş Laçınımızı seyr edərək döyüş mövqelərimizə yola düşdük. Burada xidmət edən əsgərlərimiz yüksək əfa-ruhiyyədə idilər. Laçın rayon istiqamətindəki döyüş mövqelərinin birindəyik. Qeyd edim ki, Ermənistana yaxın bir ərazidir. Hərbi qulluqçularımız, əskərlərimiz tam peşəkar formada burada xidmətlərini aparırlar. Onda qeyd edim ki, hər bir azərbaycanlı tam əmin olmalıdır ki, onların təhlükəsizliyi etibarlı əllərdədir. Möhtərəm Prezident Cənab Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında 44 gün müharibə ərzində biz bunu qələbə ilə başa vurduq. Yəni onun qarşısında bizim qarşımız qoyduğu tapşırığı layiqincə yerinə yetirdik. Bunun üçün fəxr hiss edə bilərəm ki, ön xəttdə, yəni Laçınla sərhəddə xidmət aparmaqdan qürur duyuruq. Burada bütün şəxsi heyət də həmçinin bu hissəyə keçirir. Erməni nə qədər təxribat yaratsa da biz erməni təxribatın qarşısını alacağıq. Erməninin qarşısında dəmir yumruq kimi durmuşuq və Azərbaycan Respublikasının silahlı qüvvələrində xidmət edirəm. Bu işlərdə qürurluyam. Mən bir əsgər kimi qürurluyam ki, Azərbaycan torpaqlarında xidmət edirəm. Sonra yol boyu xalq qəhrəmanı Sultan bəy Sultanovun yurdu olan Laçının bir neçə kəndindəki mənzərə ilə tanış olduq. Erməni vandalları sanki 100 il bundan əvvəlki acı məğlubiyyətlərin heyfini Laçını viran qoymaqla çıxıblar. Xatırladaq ki, 1918-ci ildən başlayan erməni-müsəlman müharibəsində Sultan bəyin başçılıq etdiyi silahlı milis dəstələrinin bölgədəki müsəlman kəndlərinin mühafizə edilməsində müstəsna xidmətləri olmuş, Zabux dərəsində mühasirəyə alınan Andranikin dəstəsinin əsas hissəsi məhv edilmişdi. Qaragöl ətrafında toplanan çox sayılı erməni silahlıları məğlubiyyətə uğradılmış, İrana keçmək istəyən yüzlərlə erməni silahlısı Araz çayı yaxınlığında məhv edilmiş, Zəngəzurda onlarla kənd erməni silahlılarından təmizlənmişdi. Yüz ildən sonra isə ermənilər yenidən ağır zərbə aldılar. Bu dəfə Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə 28 illik erməni işğalından azad olunan Laçın rayonunda bu gün yenidən üç rəngli, şanlı Azərbaycan bayrağı dalğalanır. Azərbaycanın ən böyük rayonlarından olan Laçının bir güllə belə atmadan və şəhid verilmədən erməni işğalından azad edilməsi ölkəmizin ictimai-siyasi həyatında möhtəşəm, parlaq, tarixi hadisədir.